Onun bir abdəsini açmışın öz babasına hədiyyə kimi hədiyyə verdilər onun atasının davamçısı böyüsün babası. Uzun ömürlü, can sağlığı və bir qəhrəman. Qəhrəman kimi, atası kimi böyüsün. Qaldım xalqımıza Allah gözün versin, səbir versin. Yenə də deyirəm, şəhid valideynlərinin, şəhidlərimizin ruhu qarşısında hamımız. Baş əyirik, qazilərimizə Allah can sağlığı versin. Şəhid analarımızın qəhrəmanlarımızdır. Azərbaycanımız bir də belə günlər görməsin. Xalqımıza uzun ömür, səbir arzulayırıq. Sağ olun.